Rusya və Fransa müdafiə nazirləri arasında telefon danışığı olub. İtovanın Moskva müxbiri xəbər verir ki, bu barədə Reuters agentliyi məlumat yayıyıb. Bildirilib ki, Fransalı nazir Lekornu həmkarı Sergey Shoyqu ilə söhbətində Krokusda törədilən terror aktını qətiyyətlə pisləyib və həlak olanların ailələri ilə həmrəy olduğunu bildirib. Lekornu terrorizmlə mübarizədə əməkdaşlığı gücləndirməyə hazır olduğunu da bildirib.